Sabahın xeyir Azərbaycan, mən sizi Qubadan salamlayıram. Torpaqlarımızın toxunulmazlığı, işğaldan azad edilməsi uğrunda vuruşaraq canından keçən şəhidlərimizin əziz xatirəsi heç zaman unudulmur. Belə igid qəhrəmanlardan biri də Şuşa Fatihi, əfsanəvi qəhrəman Mehrab Niftəliyev idi. Yaşasaydı 39 yaşı olurdu. Mehrab Söhrəboğlu Niftəliyev 13 may 1985-ci ildə Quba rayonunun Qamqam kəndində müəllim ailəsində dünyaya göz açıb. Uşaqlıqdan idmana və hərbi sahəyə maraq göstərən Mehrab xüsusi təyinatlı qüvvələrin əsgəri kimi hərbi uğurlu xidmət keçib. Mən onu həm müəllimi olmuşam, həm də ki, valideyniyəm. Məktəbdə oxuyan vaxtı da çox bacarıqlı, hər şeydən belə məsuliyyətlə yanaşan hər şey belə bir insan idi. Çox bacarıqlı, çox yəni tez qavrayan silahları, o avtomatı doldurub boşaltmağı mümkünəmi, çox həddindən artıq çox bacarıqlı bir şagird kimi o tanınırdı. Əskəri xidmətindən sonra orduda qalan Mehrab, xüsusi təyinatlıların başgeziri kimi hərbi fəaliyyətini davam etdirib. Xidməti dövründə müxtəlif hərbi əməliyyatlarda, o cümlədən 2016-cı il aprel döyüşlərində şücaət göstərib. 44 günlük vətən müharibəsinin ilk günündən ön cəbhədə olan Mehrab, Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan, Xocavənd, xüsusilə Hadrut qəsəbəsi və nəhayət Şuşa uğrunda gedən döyüşlərdə böyük qəhrəmanlıq göstərib. O, düşmənin xeyli sayda canlı qüvvəsini məhv edərək texnikalarını sıradan çıxarıb. Erməni dilini bilən təcrübəli kəşfiyyatçı hərbi məlumatlar əldə etmək məqsədi ilə düşmənin bir neçə hərbiçisini əsir götürməyə bacarıb. Noyabrın 7-sində Şuşa uğrunda gedən döyüşlərdə ağır yaralanan Mehrab bir gün sonra elə Şuşada şəhadətə yüksəlir. Terminator adını ona boşuna verməyiblər. Yəni bildiyimiz o Terminator filmində izlədiyimiz qaydada, siz də şahid olmuşsunuz videolardan, şəkillərdən ki, elə döyüşüb. Mehrab tam döyüşü bitirdi, sonra şəhid oldu. Qamqam kəndinin girişində Mehrabın simasında bütün şəhidlərin əziz xatirəsinə yaradılan kompleks müqəddəs ziyarətgaha çevrilib. Rayon sakinləri, şəhidlərin ailə üzvləri, məktəblilər mütəmadi olaraq bura gəlir, igidlərimizin şərəfli döyüş yolundan söz açır, yeni nəslə onlar barəsində məlumat verirlər. Mən Mehrabın timsalında bütün bu yolu keçən qəhrəmanlarımızın döyüş yolunu bir pedaqoq kimi gənc nəslə öyrədirəm. Mehrab aprel döyüşlərində itirdiyi döyüşçü yoldaşlarından məzarı üstündə and içmişdi ki, mən sizin qisasınızı alacağam. Elə də oldu. 44 günlük müharibədə Mehrab 3 dəfə yaralanmasına baxmayaraq Şuşaya kimi getdi. Şuşa Fatihi oldu və Şuşada qələbə günü ayın 8-i şəhid oldu. Qeyd edək ki, Mehrab Niftəliyev ölümündən sonra Vətən Müharibəsi qəhrəmanı adına layiq görülüb. O cümlədən vətən uğrunda Şuşanın, Cəbrayılın və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Sinifimiz qəhrəman Şəhid Mehrab Niftəliyevin adını daşıyır. Biz söz veririk ki, onun adına layiq olacaq.